Bize deyirlər ki, xalqı çaşdırırsınız. Biz xalqa can desək, onlar bizə azar deyəcək. Amma xalqımız bilməlidir ki, onları yoldan çıxaran müxalifət bizi gözdən salır. Bunu Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Tahir Kərimli deyib. Dodaq bir qurtum suya həsrət olan kimi biz də Qarabağımızı istəyirik. 1992-ci ildə Şuşa işğal ediləndə çoxumuz az qala intihar eşqinə düşmüşdük. Paşinyan siyasi əxlaqsızlığın ən böyük nümunəsini göstərir. O, Qarabağdan bizə acıq verir. Kim bizim torpağımızı almağa qoymur? Açıqlasın bilək. Rusiyadımı, Fransadımı bilməliyik. Biz torpaqlarımızı işğaldan azad etməliyik. Nə vaxta qədər gözləməliyik deyə Tahir Kərimli əlavə edib. 2018-ci il Gəncə olaylarına görə həbs olunmuş Aydın Qurbanovun səhhətində olan problemin daha da ciddiləşdiyi bildirilir. Bu barədə məlumatı onun həyat yoldaşı Məhbubə Qurbanova verib. Onun sözlərinə görə Qurbanov mədə xərçəngindən əziyyət çəkir. Xanımının vurğulamasına görə ərinin mədəsində olan şiş qaraciyərinə keçib. Qurbanov ötən il iyulun 28-də həbs olunub. O, Cinayət Məcəlləsinin 228.3 Qanunsuz olaraq odlu silah əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və gəzdirmə qabaqcadan 51 bir neçə qrup şəxs tərəfindən törədildikdə maddəsi ilə ittiham edilir. Hazırda isə pendensiyar xidmətin müalicə müəssisəsindədir. Məktəbəqədər təhsil müəssisələrini vergidən azad etmişiksə, akreditasiyaya görə məktəbəqədər təhsil müəssisələri üçün 3.000 manat, məktəbdən kənar təhsil müəssisələrindən 7.000 manat alınması düzgün olmaz. Bunu bugün Milli Məclisin plenar iclasında dövlət rüsumu haqqında qanuna təklif edilən dəyişikliklərin müzakirəsi zamanı Millət vəkili Qüdrət Həsənquliyev deyib. Qüdrət Həsənquliyev deyib ki, Azərbaycanda bütün şagirdlər məktəbəqədər təhsil müəssisələrinə getmirlər. Azərbaycanda məktəbəqədər təhsil müəssisələrinə ehtiyac var. 1-2 manat simvolik rüsum müəyyənləşdirmək olar, amma 3.000 manat rüsum çox böyükdür. Dəfələrlə təklif etmişəm ki, ölkədə məktəbəqədər təhsil müəssisələri açan şəxslərə torpaq ayrılsın, subsidiya verilsin. Azərbaycanda sənədsiz evlər problemi bu yaxınlarda qəti həllini tapacaq. Belə bir bəyanatla Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Binəqədi rayon sakinləri ilə görüşü zamanı çıxış edib. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı bununla bağlı Prezident İlham Əliyevdən xüsusi tapşırıq aldığını da vurğuluyor. Bir neçə gün əvvəl cənab Prezident məni şəxsən çağırıb və yerlərdə mütəmadi görüşlər keçirməyi tapşırıb. 10 il, 20 il, 30 il yaşadığı evi rəsmiləşdirə bilməyən sakinlər var. Hazırda məsələ ilə bağlı yaradılmış komissiya çalışır. Prezident İlham Əliyev tərəfindən sənəd hazırlanır. Əminəm ki, yaxın günlərdə sənədsiz evlər məsələsi bütün ölkə üzrə bir dəfəlik öz həllini tapacaq. Son günlər Azərbaycanda Avropada yaşayan siyasi mühacirlərin qohumlarına qarşı təzyiqlər artıb. Bu barədə Demokratik Azərbaycanlı Seç Təşkilatının yaydığı məlumatda bildirilib. Mənbə qeyd edir ki, siyasi mühacirlərin qohumlarını hədələyirlər, polisə aparırlar, təhqir edirlər, işdən çıxarırlar, yaxınlarından və ailə üzvlərindən imtinaya məcbur edirlər. Bu günlərdə video blogger Qabil Məmmədovun bütövlükdə ailə üzvləri Tovuz rayon polis şöbəsinə aparılıb. Onların arasında 85 yaşlı ata Əmrah Məmmədov, 83 yaşlı ana Dünya Cəfərova, qardaşlar Tahir Məmmədov və onun oğlu hərbiçi Məhəmməd Məmmədov və digər qohumlar da var, cəmi 12 nəfər. Onların arasında olan 3 hərbiçi birbaşa hərbi hissədən şöbəyə aparılıb, deyə bəyanatda deyilir. Gecəyə yaxın valideynləri buraxıblar, qalanlarına 3 qardaşın həyat yoldaşları da daxil olmaqla deyiblər ki, növbəti gün polisə gəlsinlər. Qabil Məmmədovun sözlərinə görə bütün ailə üzvlərinə ondan məcburi imtina sənədi yazdırıblar.